perspektivdə bu silahlandırma, bu hərbi təlimlər, hərbi təlimatçıların gəlişi perspektivdə bütövlükdə Cənubi Qafqazı bir poligona çevrilə bilərmi? Qərb qlobal güclərin belə deyək ki, maraqlarının toqquşduğu bir məkan olaraq. Amma burada mərkəzi hədəf Ermənistandır. Hər halda coğrafi baxımından, yəni diqqət yetirsək, Qərbin Rusiyanı burada əvəzləməsi olduqca çətin bir mürəkkəb prosesdir. Bunu Amerikalılar özləri də öz belə deyək ki, agentliklərində, öz mətbuatlarında, medialarında, siyasi şərhlərində qeyd eləyirlər. Amma perspektivdə siz deyən kimi Cənubi Qafqaz ölkələri bunu hansı istiqamətdə iş görməlidirlər ki, necə olmalıdır ki, Cənubi Qafqaz poligona çevrilməsin həqiqətən də. Bunun üçün mənə gəlir ki, elə 3 respublikanın yeri gələndə 3 respublikanın Gürcüstanda indiki məkan olaraq Tbilisidə görüş keçirməsi, Cənubi Qafqazda məhz sülhün və sabitliyin inkişafı naminə bütün bu silahlanmadan və digər kənar qüvvələrin, regiondan kənar qüvvələrin gəlişini qarşısı alınmalıdır. Mənə gəlir ki, burada təbii ki, hələ ki Rusiya buradadır və Rusiyanın burada olmağı, Ermənistanda olmağı perspektivdə bu məsələləri daha da gərginləşdirə bilər. Amma inanmıram ki, ikinci cəhbə açılsın. Çünki həm coğrafi baxımından Qərbin gəlməsi, Ermənistana gəlməsi və burada sürətlə hansısa bir işlər görməsi, əvəz Rusiyanın əvəzlənməsi və Rusiyada asanlıqla Ermənistanın tərk edilməsi gözlənilmir. Hər halda Cənubi Qafqazda siz deyən kimi perspektivdə sülhü həqiqətən bərpa eləmək üçün 3 respublikanın 3-ü geri gələndə Gürcüstan özü belə deyək ki, bir həyəcan təbili çalmalıdır ki, bölgədə baş verə biləcək, belə deyək ki, perspektivdə elə bir hadisələr baş verə bilər ki, bu təkcə Ermənistan, Azərbaycan arasında deyil, eyni zamanda bölgədə digər maraqların toqquşmasında Gürcüstan da zərər çəkə bilər, necə ki, zamanında zərər çəkibdir. Rusiya da burada sakit dayanıcı deyil, İran da sakit dayanıcı deyil. Ona görə də maksimum Ermənistanı qınaq hədəfinə çevirmək lazımdır ki, bu sessizdir. İran da, Gürcüstan da hələ ki səssizdir. Sərt bir şəkildə reaksiya yoxdur. İranın reaksiyaları düzdür. İranın reaksiyaları daha çox bizə qarşı olur. Yəni, Azərbaycana qarşı olur. Burada Ermənistan da hələ deyək ki, qırmızı xəttini keçməyib. İranın ki, deyək ki, Qərbin, siz deyən kimi, əvvəlcə mülki missiyası gəlibdir, bəli. İndi də İctimai Əlaqətlər Şöbəsi gəlir. Burada hərbiçilərin bir növ arxa planıdır. Yəni ki, kəşfiyyat xarakterlidir, daha çox mülki xarakter daşıyır, nəinki hərbi xarakter. Ona görə də İran ola bilsin ki, müəyyən mənada tutsun. Amma mən deyərdim ki, belə bir anlar ola bilər ki, sabahlar o mülki komissiya, mülki missiya başqa bir şəkildə əvəz oluna bilərsə, yəni ki, hərbi kontingentlə, o da çox çətin məsələdir. Artıq onda İrandan əvvəl Rusiya cavabını verəcəkdir. Ona görə də İran bir növ hələ Rusiya arxayındır ki, Qərbin gəlişini Rusiya bütün mənalarda əngəlləyəcəkdir hələ ki.